Salam uşaqlar, necəsiz? Sağlam və şən olduğunuzu düşünərəkdən bugünkü dərsimizə başlayaq. Bugün biz sizlərlə atalar sözləri haqqında məlumat əldə edəcəyik. Atalar sözləri xalqın həyatında dəfələrlə sınanmış müdrik və nəsihətli sözlərdir. Elə atalar sözləri vardır ki, onları oxuduğumuz zaman ilk baxışdan mənası aydın və dərk edilən olur. Məsələn, ayağı nərdivana bir-bir qoyarlar. Bu atalar sözünün ilkin mənası odur ki, yəni pilləkəni çıxarkən tələsməməli və pillələrə bir-bir basmalıyıq. Lakin bunun dərin mənasına nəzər yetirsək görərək ki, həyatda da uğurları əldə edərkən tələsməməli, səbirli olmalı və uğura gedən yolu pillə-pillə keçməliyik. Atalar sözləri öz kiçik məzmunundan çıxıb dərin məna ifadə edir. Gələn tapşırıqlara nəzər yetirək. Yalan ayaq tutar, amma yeriməz. Atalar sözü aşağıdakı hansı atalar sözü ilə eyni mənalıdır? Yəni, ifadə etdikləri məna eynidir. Bu atalar sözünə bizə bildirilmək istənilir ki, ən böyük yalan belə bir gün gün üzünə çıxacaqdır. O zaman variantlara diqqət edək. Yalan olmasa doğru yeriməz. Yalan cücərər, amma bitməz. Yalan danışan yanındakını qanmaz yerinə qoyar. Əvvəli birinci sütuna verilmiş atalar sözlərinin davamını ikinci sütunda tap. Yorğanına bax, ayağını uzat. Şərti şumda kəs, xırmanda yabalaşmayasan. Sən saydığını say, gör fələk nə sayır. Quyuya tüpürmə, suyunu içməli olarsan. Od yanmasa, tüstü çıxmaz. Yağışdan çıxdıq, yağmura düşdük. Afərin uşaqlar. Aşağıdakı atalar sözlərində əks mənalı sözlərin yeri səhv düşüb. Doğru variantı söylə. Verilmiş atalar sözlərində kiçik və böyük sözlərinin yerləri dəyişib. Gəlin doğru varianta baxaq. Böyük olan yerdə kiçik danışmaz. Vətən cənnət olsa da, yenə qürbət yaxşıdır. Burada vətən və qürbət sözləri əks mənalıq təşkil edir. Qürbət, yəni yad ölkə. Qürbət cənnət olsa da, yenə vətən yaxşıdır. Aqil ilə bal yemə, cahil ilə daş daşı. Cahil ilə bal yemə, aqil ilə daş daşı. Verilmiş sözlərdən istifadə edərək atalar sözlərini tamamla. Gəlin diqqətlə ekrana baxaq. İndi isə doğru variantları siz də mənimlə bir yerdə yoxlayın. Əmanətə xəyanət olmaz. Papaq başda yırtılar. Başmaq ayaqda. Başmaq yəni ayaqqabı. Dam dirək üstə durar. Qızıl açar, dəmir qapıları açar. Daş düşdüyü yerdə qalar. Uşaqlar, biz sizlərlə öyrəndik ki, cümlənin məqsəd və intonasiyaya görə 4 növ vardır. Nəqli, sual, əmir və nida. Bugün biz sizlərlə bu cümlə növlərinin sonunda qoyulacaq durğu işarələrinə nəzər yetirəcəyik. Nəqli cümlənin sonunda nöqtə, sual cümləsinin sonunda sual, əmir cümləsinin sonunda nöqtə və ya nida, nida cümləsinin sonunda isə nida işarəsi qoyular. Unutmayın ki, nöqtə işarəsindən sonra nitqimizdə fasilə verməli, sual işarəsi qoyulmuşsa, sual işarəsindən əvvəlki sözü qismən uzatmalıyıq. Nida cümlələrində isə nisbətən daha hiss və həyəcanla deməliyik. Verilmiş atalar sözlərinin sonunda müvafiq durğu işarələrini qoy. Sən ağa, mən ağa, inəkləri kim sağa? Sual. Od yanmasa, tüstü çıxmaz. Nöqtə. Dost dar gündə tanınar. Uşaqlar, oxuyacağım mətni diqqətlə dinləyin, çünki mətnin məzmununa uyğun atalar sözünü bir yerə tapacaq. Sabah Elvinin imtihanı var idi. Həyata baxarkən dostlarını gördü. Öz-özünə dedi, indi oynayım, sonra oxuyaram. Lakin oynamaqdan o qədər yoruldu ki,
Çalışmaq yadından çıxdı. Buna görə imtahandan zəif nəticə göstərdim. Gəlin bizə verilmiş atalar sözlərinə nəzər yetirək. Güc birlikdədir. Sizcə uyğundurmu? Xeyr. Bugünün işini sabaha qoymazlar. Elvin imtahana hazırlaşmalı idi. Lakin o, imtahana hazırlaşmaq əvəzinə gedib həyatda yoldaşları ilə oynadı. Bugünün işini sabaha saxladı və nəticədə zəif nəticə göstərdi. Deməli, doğrusu, bugünün işini sabaha qoymazlar. Atalar sözlərində müdrik fikir qısa və yığcam olur. O, vətən, elm, dostluq və s. kimi mövzuları özündə birləşdirir. Evdə vətən mövzusuna aid 5 atalar sözü yazmağı sizlərə tapşırıram. Bugünlük dərsimiz bu qədər. Hələlik! Salam, əziz uşaqlar. Bugün biz vurma və bölmə vərdişlərini möhkəmləndirmək üçün bir neçə tapşırıq nümunəsinə baxacaq. O zaman gəlin dəstəyimizi açaq və səhifə 114-də yerləşən tapşırıqları bir-bir nəzərdən keçirək. Onu da qeyd edim ki, bu tapşırıqların əksəriyyəti ilə artıq siz tanışsınız və ötən dəfəki dərslərimizdə bu tip tapşırıqlardan yerinə yetirmişsiniz və mən əminəm ki, bugün siz asanlıqla bu tapşırıqların da həllindən, öhdəsindən gələcəksiniz. Birinci tapşırığa keçid alaq. Yəqin ki, bu dairələri görən kimi artıq söhbətin nədən getdiyini bildiniz. Bəli, şəkillərə uyğun vurma və bölmə əməllərinə aid misallar yazın və həll edin. Hər bir yazılışın nəyi ifadə etdiyini söyləyin. Siz bu misalları yazmağı bilirsiniz. Gəlin bir daha bu misallarda hər bir komponentin nəyi göstərdiyini xatırlayaq və daha da möhkəmləndirək. Elə isə gəlin birinci sxemə nəzər yetirək. Mən birinci modeldə verilmiş dairələrin ümumi sayını tapan və vurma və bölmə əməlləri ailəsinə aid olan 4 misalı yazacağım. Digər 2 nümunəni isə siz özünüz sərbəst həll edəcəksiniz. Ona görə diqqətlə qulaq asmağınız lazımdır. Birinci nümunəyə baxaq. Göründüyü kimi burada 3 sətir və hər sətirdə 4 dairə var. Qeyd edim ki, yenə də sətir dedikdə soldan sağa doğru, sütun dedikdə isə yuxarıdan aşağıya doğru istiqamət nəzərdə tutulur. Gəlin əvvəlcə bu nümunəyə uyğun gələn misalları yazaq. 3 sətir və hər sətirdə 4 dairə. Bu 3x4 bərabərdir, 12 dairə edəcəkdir. Artıq vuruqların yer dəyişmə qanunu bilirik və bu qanunu tətbiq edərək ikinci vurma əməlini də yaza bilərəm. Bu 4x3 bərabərdir, 12 olacaqdır. İndi isə gəlin bölmə əməllərini yazaq. Əgər yadınızdadırsa, vurma və bölməyə aid ədədlər ailəsi ilə tanış olduqda qeyd etmişdik ki, 2 vurma və 2 bölməyə aid misallar yazılır və bu misallarda 3 ədəd iştirak edir. Ədədlərdən ən böyüyü ilk 2 misalda hasili göstərir, digər 2 misalda isə bölünəni göstərəcəkdir. Vuruqları isə ardıcıl olaraq bölmə əməllərində böləni və qisməti göstərəcəkdir. Və bu qaydanı yenə də bu modelə tətbiq etsək, o zaman bölmə əməllərimiz bu qaydada olacaqdır. 12/3 bərabərdir 4, 12/4 bərabərdir 3. Bax, bu qayda bizə məchul vuruğun tapılması zamanı və yaxud məchul bölənin, məchul bölünənin tapılması zamanı bu qaydaya istinad edəcəyik. İndi gəlin, hər bir ifadənin nəyi göstərdiyini bir daha yadımıza salaq. Birinci ifadədə 3 sətirlərin sayı, 4-ü isə hər sətirdəki dairənin sayıdır. Yəni, 3 sətir və 4 sütunun sayıdır. Elə isə biz bunu sözlə ifadə etsək, 3 sətirin hər birində
4 dairə olmaqla cəmi 12 dairə var. Daha sonra isə növbəti vurma əməlinə baxaq. Burada isə 4 artıq bizdə sütunların sayı olacaq. 3 isə hər sütunda yerləşən dairələrin sayı olacaq. 12 isə eyni qayda olaraq ümumi dairələrin sayıdır. O zaman biz bunu belə ifadə edə bilərik. 4 sütun, hər birində 3 dairə olmaqla cəmi 12 dairə. İndi isə bölmə əməllərinin nəyi ifadə etdiyini qeyd edək. Birinci bölmə əməlində 12 böl 3. Bu nə deməkdir? 12 artıq bilirik ki, ümumi dairələrin sayıdır. Mən 12-ni hər sütunda 3 dairə olmaqla bölmüşəm. Deməli, bu o deməkdir ki, 12 dairə hər birində 3 dairə olmaqla 4 sütun dairə vardır. Daha sonra isə 12-ni mən hər birində 4 olmaqla 3 sətirdə yerləşmişəm. 12 dairə hər birində 4 dairə olmaqla 3 sətirdə yerləşdirilmişdir. İndi isə gəlin daha bir tapşırıq nümunəsinə baxaq. Və bu tapşırıqdan da artıq siz ötən dəfəki dərslərimizdə həll etmişsiniz və yəqin ki, ilk gördüyünüz andan artıq bunun həlli qaydası yadınıza düşdü. Dairələrdən birinin içində ifadə olunmuş hər üç ədədin əmələ gətirdiyi ədəd ailəsinə aid misallar yazılmışdır. Digər nümunələrdən də mən göstərəcəyəm. Qalan tapşırıqları isə siz özünüz sərbəst həll edəcəksiniz. Burada isə bir nümunə də özünüzdən əlavə etməli olacaqsınız. Gəlin, ikinci nümunəyə tamaşa edək. Gördüyünüz kimi, bu dairədə ədəd ailəsi düzəldən komponentin biri yoxdur. 18, təbii ki, bu ailənin ən böyük üzvüdür. Bu, bizdə hasilə bərabər olacaq. Vuruqlardan biri 2-dir, digər vuruq isə yoxdur. Digər vuruğu tapmaq üçün 18-i 2-yə bölməliyik. Bu isə 9-a bərabərdir. 2-ni 9-a vurduqda 18 edəcək. Vurmanın yer dəyişmə qanunu tətbiq etdik. 9 vur 2 bərabərdir 18. İndi isə gəlin bölmə əməllərini yazaq. 18 böl 2 bərabərdir 9. İndi ardıcıl olaraq bu dəfə 18-i 9-a böləcəyik. Nəticədə 2 alacaq. Daha sonra növbəti tapşırığımıza baxaq. 6 vur 2. Yəni 6-nı neçəyə vurduqda 12 edər və yaxud 12-ni 6-ya böldükdə neçə edər? Vurqlardan biri məlumdur, digər vurğu tapmaq lazımdır. Mən asanlıqla vurma və bölmənin qarşılıqlı əlaqəsindən istifadə edərək digər vurğun 2-yə bərabər olduğunu tapdım. Bu 6 vur 2 bərabərdir 12 edəcək. Analoji qaydada vurğuların yerini dəyişdikdə hasil dəyişmir. Uyğun misalı yazdım. Daha sonra isə bölmələrim yazıram. 12 böl 2 bərabərdir 6 və 12 böl 6 bərabərdir 2. Qalan tapşırıqları isə yazmalı sizin öhdənizə buraxıram. Və fikir verdinizsə, sonuncu dairənin içində heç bir komponent yazılmıyıb. Bunu ürəyiniz istəyən hər hansı bir vurma əməlini yazmaqla ona uyğun ədəd ailəsi misallarını tərtib edə bilərsiniz. Keçid alaq növbəti tapşırığa. Bu tapşırığımız məsələdir. Gəlin, məsələnin şərtini diqqətlə oxuyaq və veriləniləri müəyyən edək. Yeməkxanada hər gün 20 kg xiyar, bundan 2 dəfə az pomidor işlənir. Yeməkxanada bir gün ərzində neçə kg pomidor işlənir? Nə məlumdur məsələdə? Təbii ki, məsələdə xiyarın kütləsi məlumdur. Bu, 20 kilograma bərabərdir. Lakin pomidorun kütləsi üçün müəyyən bir şərt verilmişdir və bu şərt xiyardan 2 dəfə az olduğunu göstərir. Mən pomidorun kütləsini tapmaq üçün nə etməliyəm? Əgər yadınızdadırsa, biz dəfə az anlayışı ilə həll olunan məsələlərlə tanış olanda
qeyd etmişdik ki, dəfə az sözü məsələdə işlənərsə, bu məfhum bölmə əməlinə işarədir. Və bir məsələni də xatırladım sizə ki, əgər axtarılan məlumat verilən məlumatdan iki dəfə az olarsa, bax o zaman biz dəfə az anlayışına görə bölmə əməli tətbiq edirdik. Bizim məsələmizdə də məhz axtardığımız pomidorun kütləsi verilmiş xiyarın kütləsindən iki dəfə azdır. Deməli, mən burada bölmə əməlindən istifadə edəcəyəm. Elə isə gəlin bölmənin köməyi ilə xiyarın kütləsini tapaq. 20 böl 2, bu isə bərabərdir 10 kilogram. Deməli, yeməkxanada bir gün ərzində 10 kilogram pomidor istifadə edilir. Mən fikir verdinizsə, birbaşa 5-ci tapşırığa keçdim və 3-cü tapşırığı həll etmədim. Daha doğrusu, onun həllinə aid nümunə göstərmədim. Çünki 3-cü və 5-ci tapşırıqlar eyni tipli tapşırıqlardır. 5-ci tapşırıq 3-cüyə nəzərən mürəkkəb olduğuna görə mən məhz 5-ci tapşırığın həllinə yer ayıracağım. Təbii ki, bu tapşırığı həll edə bilən asanlıqla 3-cü tapşırığın da öhdəsindən gələcək. Diqqətlə baxaq. Bu tapşırığın şərtində deyilir ki, rəngli xanalara uyğun ədədləri tapın. Fikir versəniz, bu tapşırığın içində oxşar tipli misallar var. Ona görə mən hər oxşar tipli misaldan birini seçib sizə nümayiş etdirəcəm. Qalanlarını isə mənim izahıma uyğun həll edərsiniz. Birinci, 9 vur 2 bərabərdir. Digər bərabərliyin sağ tərəfindəki hasilin isə bir komponenti yoxdur. Bəs bu komponenti biz necə tapa bilərik? Gəlin, bu misalın həllinə baxaq. Bərabərliyin sol tərəfində verilmiş hasilin hər iki komponenti mövcuddur. Demək ki, mən bu hasili asanlıqla hesablayıb verilmiş ifadəni sadələşdirə bilərəm. Gəlin bunu sadələşdirək. 9 vur 2 18-ə bərabər olduğundan 9 vur 2-nin yerinə 18-i yazıram. Bərabərliyin sağ tərəfindəki ifadə isə olduğu kimi yerini alır. Sadələşdirilmiş ifadəyə baxdıqda artıq mən boş xananın yerində hansı ədədin olacağını asanlıqla təyin edə bilərəm. Təbii ki, bu zaman sizin köməyinizə yenə də vurma və bölmənin qarşılıqlı əlaqəsi gələcəkdir. Vurğulardan birini tapmaq üçün hasili digər vuruğa bölmək lazımdır. Gəlin bunu hesablayaq. 18 böl 6 bərabərdir 3. Beləliklə, axtardığımız ədəd 3-ə bərabərdir. Əgər bu 3-ü ilk ifadədə yerinə yazıb, biz təkrar misalı yoxlaya bilərik və o zaman məlum olacaq ki, bərabərliyin hər iki tərəfində hasillər eynidir. Növbəti misala keçək. 57 çıx 17 bərabərdir. Bərabərliyin sağ tərəfindəki hasilin komponenti yoxdur. Yenə də baxsaq, görərik ki, bərabərliyin sol tərəfindəki verilmiş ifadəni hesablamaq mümkündür. Çünki həm azalan, həm çıxılan bizə bəllidir. Asanlıqla fərqi müəyyən edə bilərik. 57-dən 17-ni çıxdıqda fərqdə 40 ədədi alınacaq. Gəlin, tapdığımız ədədi yerinə qoyaq və sadələşmiş ifadədə buraxılmış ədədi tapmağa çalışaq. 8-i hansı ədədə vurduqda 40 edir? Bu ədədi tapmaq üçün nə etmək olar? Bəli, 40-ı 8-ə bölməliyik. Bölmə əməlinin köməyi ilə axtarılan ədədi müəyyən edək. Bu ədəd 5-ə bərabərdir. 5-i birinci ifadədə əgər yerinə yazıb, bərabərliyin doğruluğunu yoxlaya bilərik. O zaman məlum olacaq ki, bərabərliyin hər iki tərəfindəki verilmiş ifadələrin qiyməti 40-a bərabərdir. Ümid edirəm ki, digər misalları da bu qaydada həll edə biləcəksiniz. Beləliklə, bugünkü dərsimizdə biz bir daha vurma və bölmə vərdişlərini möhkəmləndirmək üçün tapşırıqların həllini nəzərdən keçirdik. Sizə isə tövsiyəm budur ki, əllərinizi tez-tez yuyun və bunu evdə özünüzdən balacalara məsləhət verin. Bizə isə baxmağa davam edin.
Mən sizin yolunuzu hər gün səbirsizliklə gözləyirəm. İnanıram ki, siz də mənim yolumu gözləyirsiniz. Gələn dərslərdə görüşənə qədər. Hələlik! Salam uşaqlar, necəsiz? Biz ötən dərsimizdə sizlərlə pullar, milli pul vahidimiz haqqında məlumat əldə etdik. Bugün isə biz pulun miqdarının az və ya çox olmasının deyil, onun necə və doğru xərcləməyin yolunu öyrənəcəyik. Elə isə dərsimizə başlayaq. Şəkildə gördüyünüz bu uşağın adı Ramaldır. Onun 7 yaşı var. Sizin kimi 2-ci sinif şagirdidir. Dərs əlaçısıdır. Babası Nuru hər cümə günü onu ziyarət edərdi. Məktəbli kitabçasına baxar, qiymətlərini görüb afərin deyər və ona 5 manat pul verərdi. Bir gün Ramal anası ilə birlikdə oyuncaqlar satılan mağazaya getdi. Orada qırmızı bir maşını gördü və çox bəyəndi. Anasına yaxınlaşıb ondan bu maşını almasını xahiş etdi. Anası isə bunu almaq üçün hal-hazırda yetərincə məbləğin olmadığını bildirdi. Ramal çox məyus oldu. Çıxış yolunu axtarmağa başladı və yadına Nuru babanın ona hər həftə sonu verdiyi 5 manatlar düşdü. O qərara aldı ki, bu pulları toplayıb sonda istədiyi maşını əldə etsin. Beləliklə vaxt keçdi. Ramal lazım olan məbləği tamamlamışdı. Ramal qaçaraq istədiyi maşını aldı. Artıq bu maşın onun ən sevimli oyuncağı idi. Deyin görək, sizcə Ramal necə biri idi? Doğrudur, Ramal dərs əlaçısı idi. Həmçinin o çox qənaətçil idi. Çünki Nuru babanın ona verdiyi pulları o bir gündə lazımsız israfçılıqla xərcləyə bilərdi. Amma o, qənaət edərək pulunu saxladı və yeri gəldiyi zaman lazımınca istifadə etdi. Deyin görək, bəs siz necəsiz? İndi isə Adilin hekayəsi ilə gəlin tanış olaq. Dərsliyin 62-ci səhifəsini açın və mənimlə bir yerdə oxuyun. Adilin iki qardaşı var. Onlar üçü də məktəblidir. Adil 2-ci sinifdə, böyük qardaşı 6-cı sinifdə, ortancı qardaşı 4-cü sinifdə oxuyur. Hər səhər qardaşlar birlikdə məktəbə yollanırlar. Hər bazar ertəsi atası onlara cib xərcliyi verir. Böyük qardaşlar pulu alıb atalarına təşəkkür edirdilər. Adil isə pulun azlığından şikayətlənirdi. Bir bazar ertəsi ata Adilə qardaşlarından artıq pul verdi. Adil çox sevindi. Həftə ərzində onu son qəpiyinə qədər xərclədi. Növbəti bazar ertəsi ata qardaşlara cib xərcliyi verdi. Adilə isə yox. Adil də elə bildi ki, atası ona pul verməyi unudub. Ona görə də dedi, ata, mənim cib xərcliyimi verməyi unutdun. Ata cavab verdi, xeyr oğlum, mən sənin cib xərcliyini vermişəm, sən unutmusan, dedi. Adil əllərini və ciblərini göstərdi. Ata, görürsənmi, əllərim də, ciblərim də boşdur. Qardaşlarıma pul verdin, amma mənə vermədin. Ata gülümsəyib dedi, vermişəm oğlum. Mən aldığım əmək haqqına görə sizə həftə ərzində yalnız bu qədər pul verə bilirəm. Amma sənin narazılığını nəzərə alıb, 2 həftəlik xərcliyini bir həftədə verdim. Əgər düzgün xərcləsəydin, indi pulsuz qalmazsın. Adil başa düşdü ki, növbəti bir həftə atasından cib xərcliyi istəməməlidir. Çünki artıq bu həftə üçün ona düşən pulu xərcləyib. Onların söhbətini dinləyən böyük qardaş dedi, Mən cib xərcliyimi qənaiyyətlə xərcləyirəm. Ona görə də indi bir qədər pulum var. Bu həftə sənin cib xərcliyini mən verəcəyəm. Adil çox utandı. O qardaşına təşəkkür etdi. Bu hadisədən sonra atasından pul alanda heç vaxt azlığından şikayət eləmirdi. Başa düşdü ki, az çoxluğundan asılı olmayaraq verilən cib xərcliyini düzgün xərcləmək lazımdır. Deyin görə uşaqlar, sizcə Adil necə biri idi? Doğrudur. Əvvəllərə çox şikayətlənirdi və israfçılıq edirdi. Lakin biz sonda öyrəndik ki, Adil həm də çox ağıllı bir uşaqdır. Çünki o, başına gələn hadisədən düzgün nəticə çıxartmağı bacardı və bir daha bu hadisəni təkrarlamadı. İndi isə gəlin, qənaət etmək və israf etmək sözlərinin mənaları ilə daha yaxından tanış olaq. Qənaət etmək bir şeyi səmərəli, sərfəli şəkildə istifadə etmək deməkdir. İsraf etmək isə lüzumsuz yerə, necə gəldi xərcləmək, lazım olandan artıq şəkildə istifadə etmək deməkdir.
Lakin qənaət etməklə xəsislik etmək ifadələrini qarışdırmayın. Xəsis insanlar öz mallarını heç kimlə bölüşməyi sevmirlər. Valideynlər çalışır ki, sizin bütün istəklərinizi yerinə yetirsinlər. Lakin bəzən ailənin gəliri bunlara imkan vermir. Bu kimi anlarda siz valideynlərinizdən küsməməlisiniz. Əksinə, onlara dəstək olmalısınız. Bu günlərdə ölkə olaraq bir yerdə olmalıyıq. Çünki biz birlikdə güclüyük. Odur ki, evdə qalırıq, sağlam qalırıq və dərslərimizdən geri qalmırıq. Hələlik!